Rüstem salam. Salam. Eşitdiyim mi? Harbi başladı. Ha, cəbhədən xəbərim var. Dostum Füzulidə təmas xəttindədir. Deyirlər əskərlərimiz hücuma keçir. Torpaqlarımızın bir hissəsini işğaldan azad edək. Təsəvvür edirsən? Sami, inan bir an içində quş tək uçub Lələtəpəyə gelib əskərlərimizə kömək etmək istəyir. Gecə türklərə ağır gün yaşadacaq. Hə, bildirim sürətlə əməliyyatla bir neçə saatdə kürə çatacaq. Hə, sənə tapışırığım budur. Bu əməliyyatda axıra qədər döyüşür, axıra kimi. Bax, deyirəm ha, qaçanı özüm güllələyəcəyəm. Bütün dünya bizdən danışacaq. Bütün dünya Azərbaycan türklərinin necə məhv olduğunu görməlidir. Arı Qriqoriya, nə danışırsan? İndi sənin qarşında 92-ci ildəki Azərbaycan ordusu dayanmır. Onlar o qədər güclənirlər ki, İrəvanı belə vura bilərlər. İnan, bu əməliyyat bizim axırımıza çıxa bilər. Nə qədər ki, bizi peşman eləməyiblər. Oturaq sakit yerimizdə. Onsuz da torpaqları əllərimizdədir. Almışıq, daha nə istəyirik? Bilmirəm. Gəl, sən bu planı ləğv elə. Nə qədər ki, bu keçilməz Ruhalyan səddindəyik, onlar bura keçə bilməzlər. Aldırmışsan kəşfiyyat xəbərlərinə görə, Erməni dağları axşam bizə yenə hücum etməyə başlayacaq. Onlar bu gün bura gələcəklər. Onlar hala gələcəklərini bilmirlər. Erməni dağlarının əsl cəhənnəmi biz yaşatmalıyıq. Fıqa, biz yenə müdafiə olmalıyıq. Kəş bizə hücum əməliyyatı verilərdi. Biz dədə-baba torpaqlarımızı azad edərdik. Hətta biz şəhidlik uğrunda belə mübarizə aparardıq. Mühit elə iş dövrəsindədir ki, bugün hücum əməliyyatı veriləcək. Ona görə də biz burada zəfər çalmalıyıq. Bugün canavar sürüsü taqqal sürüsünü gözləyir. Komandir, aldığımız son məlumata görə Azərbaycan türkləri artıq bizim sərhəddi keçməyə başlayıb. Onlar bizi məhv edir, görür. Bilmirəm məğarə. Axırı siz bunları bura girməyə qoymamalısınız. Ona görə də gedin. Əgər qaçan olsa, onları Azərbaycan türkləri deyil, şəxsən özüm öldürəcəm. Ah, komandir, sən özünü və bizi təhlükəyə atırsan axı. Nə qədər ki, mən burada komandirəm, indi mənim dediklərimi əməl eləməlisiniz. İndi isə gedə bilərsən. Mən sənə haqq qazandırmıram, gedirəm. Ola bilsin, bir də sən mənim üzümü görməyəsən. Komandir, biz Lələtəpə yolunla gedən yolda ermənilərlə mübarizədə uğurlu qələbə çaldıq. İndi isə Lələtəpə yüksəliyi uğrunda mübarizə aparırıq. Mübarizəni bir az da davam etdirsək, biz qələbə çala bilərik və Lələtəpə yüksəliyində bayraq sanca bilərik. Ona görə də döyüşü davam etdirin və biz Lələtəpə yüksəliyində qələbə çalıb şəxsən öz bayrağımızı orada dalğalandırmalıyıq. Şanlı bayrağımız orada dalğalanmalıdır. Komandir, amma pis bir xəbər də var. Biz bu mübarizədə 5 şəhid əldən verdik. Ona görə də biz o şəhidlərin anasına xəbər verməliyik. Mən gedib onlara xəbər verərəm. Amma posta başçı olmayacaq. Ona görə də mən gedə bilmirəm. Mən axı nə edə bilərəm? Bu döyüşdə mənim də haqqım var. Ona görə də mən onların anasına xəbər verib, gəlib sizinlə birlikdə döyüşə qatılacaq. İndi isə get ordunu postayıq və mübarizəni davam etdir. Heç bir insan şəhid olmasın. Əslində şəhidlik zirvəsi yaxşı şeydir. Amma anaların gözü yaşı qalır. Başca komandir, nə etdiyinizsə hamısını gedib yerinə yetirəcəm. Yusif, bəs adın hanı? Vasif, mən axırıncı dəfə onu sərhəddə yaralı olanda görmüşəm. Nə? Salımın düşmən meydanında qoyub gəlmişsən, özgə yaralı vəziyyətdə. Bizim silahımız yoxdur. Biz əliyalı vəziyyətdə necə hücum edək? Bəlkə deyirəm, biz ona bıçaqla hücum edək. Biz onu oradan qurtarmalıyıq. Gedək. Gedək qardaşımızı xilas edək.